məndən sevən Saz çalmaq istəyən Tovuza gəlsin Yədgər qalıqdır Aşıq Hüseyinə Söz almaq istəyən Tovuza gəlsin Aşıq Mirzə olmuş dillər əzbəri Tovuzda sevibdir ham əkbəri Məclisdə görərsən kürə əsgəri Güz görmək istəyən Tovuza gəlsin Aşıq Yusif Mikayla bir fikir Azaflının yurdu şeydir çox şükür Gəmkinin ustadı bayramını zükür Tez bilmək istəyən Tovuza gəlsin Var ol, qardaş, var ol Əz dostlar bildiyiniz kimi Bugün Ustad Xudunu, Sazbət Xudunu Ocağındayıq Qon oğlu Ustad Ustad demək olurum Sazbət Fərman O da oğlu Həm gənc olmağına baxmayaraq Çox dəyərli həm dostdur, həm qardaşdır, həm Çox da Baxdı, göz önündədir, bu düzəkdikləri hamısı göz önündədir Çox gözəl saz bəndir Vay dəm, sana da anlatacaq sağlığı versin Sən də saza sözə dəyər verdiyim üçün Sənə təhtirib mənim üçün dünyalar qədər əzizdir Hayəl oğlu, yaxşı düşün, dərk ilə Kimlə gəzim, necə gəzim, harada mən? Tay tuşlarım uyğun olsun, özümə tanmayın, görüşəndə orada mən Məclisə gələndə bilim yerimi Axı, niyə durum görən kimi birini? Nə danışım, nə də verim sirrimi Cəhd dediyim yolum yox orada mən Abdullayam, Abdullayam, hər bir dərdə qalmışam Haqsızlığa alışmışam, yanmışam Çoxlarını candan əziz sanmışam Ancaq az-az gördüm, kara gələn dərdə mən Seyrətdə maşallah, parmaqlara baxsam videoları var. Youtube'da bakacak şu an. Youtube'a in. Yaz Nihamettin. Kuduzayda bakacaksan. Burada böyle ağaçları böyle tıxırtılıyor. Ancak indi bakırsan maşallah. Azerbaycan'da böyle dende. Usta Kudu dende rahmetlik. Nihamettin yanına getirirler sağda. Hem sazbentti hem. Gözü sarif var. Gözüne məhsus parmakları var. Qeyrətin yolunda ölən eylənəm Yatıq yuxumda da ona can dedim Qeyrətli cavandan, qocadan dedim Vallah qazağın adını ucadan dedim Dil uzun demədim filan eylənəm Burada qul olsam da könüldə xanam Haqq olan bir işi çətin ki danam Mən mədət məhbubam Salahlıdan al, sənətin qədrini bilən edirəm. Tozlu İsa Cavadoğlu var. Gözün şairimiz yazır ki, Bülbül gülsüz, yar vəfasız, Görünər sonrasız olmasın. Uca dağlar başı qarsız, bəyaz cünahsız olmasın.
Güneş kimi yansırırək Yola sana yol göstərək Hər neymətdən sevinç dərək Ömür mənasız olmasın İnsanlarda məhəbbətdə Məhəbbətdə dəyanətdə Eytibar da, sədaqət də köksüz, binasız olmasın Vicdan ömrün mayasıdır Dünyadan kim doyasıdır Körpə evin dünyasıdır Evlər dünyasız olmasın Var ol aynanı, var ol Sən görüb dərdi gəmi Xoşbəxt olsun dayı, əmi Amma vaxtı seçcək ki, vatanasız olmasın Var ol, qardaş, eşq olsun Söz söyləyək sənə. Sağ ol, həqiqətən. Sən də bizim ocağın dəyəri nümayəndəsisən, dəyəri dostusan, şəxsən mənim dəyəri qardaşımsan. Mən arzu edirəm ki, elimizdə, obamızda toy olsun və səni görək. Sən bizim dəyər sənəkarımızsan. Yəni ki, mənim ifa edəməyim sənin yanında, yəni, bir az qəribədir. Mən sənətkarım. Sazı tanıtmaq üçün, klientə göstərmək üçün mən sazı ifa edə bilərəm. Hər bir saz üzərdən sazını ifa edə bilərəm. Ki, klient bilsin sanatmasında, əlbəttə. Amma sən də ki, məndən çox bildiklərim var, mən saz ifadçısı deyiləm. Sənin yanda da saz mənsiz durum, saz götürməyim o da düşünür. Sağ ol, onun şeydir. Çünki sazın ustadı sənsən, hətta ustad adını da layiq sən. Allah canım, sağ eləsən, qardaş. Var olasan, xoş gəlmişsin sizi, qardaş. Xoş gəlmişsin, xoş gəlmişsin, xoş gəlmişsin. İnşallah, istədiyiniz dərəcədə, istədiyiniz nəticəni verək. İnşallah, qardaş, bizdəki çalışacaq ki, hər zaman burada olan, hər zaman sən düzəltdiyin sazları nümayiş elətdirək. Allah səni var eləsin, canın sağ olsun. İnşallah, əz bizi izləyən dostlar, gələn dəfə belə bir video çəkəcəyik, bir də qoyacaq ora, yalnız baxarsınız. Öpürəm sizi. Öpürəm sizləri, var olun. Sağ olun. Hə, geçin gəl.